Dövlət Turizm Agentliyindən bildirilib ki, müxtəlif regionlardan olan 24 nominant ölkə arasında 5 kateqoriya üzrə keçirilən müsabiqədə Azərbaycanın ölkə turizm brendi dizaynın ən yaxşı istifadəsi nominasiyası üzrə qalib olub. Müsabiqənin nəticələri Böyük Britaniyanın City National Place adlı tədbirlər və marketing üzrə ixtisaslaşmış nüfuzlu təşkilatı tərəfindən hər il Dünya Siyahət Bazarı sərgisi ərəfəsində keçirilən Global Forumda elan olunub. Artıq 5-ci ildir ki, forum dayanıqlı turizmi inkişaf etdirmək, turizmə investisiya qoyuluşu stimullaşdırmaq və daha çox insanı bu prosesə cəlb etmək məqsədi ilə dünya turizm sənayesinin iştirakçılarını bir araya topluyor. Bu barədə Dövlət Turizm Agentliyinin mətbuat xidmətinin rəhbəri Kənan Quzadə də məlumat verib. Noyabrın 7-sində Londonda Azərbaycanın turizm brendi Take Another Look şüarı əsaslanan turizm brendi beynəlxalq mükafata layiq görünüb. Bu mükafat hər il deməli təqdim edilir. Bu dəfə qoşulan ölkələrin sayı yarışmaya 24 ölkə olub. Azərbaycan dizayn nominasiyasında ölkənin turizm rebrendingi nominasiyasında ilk yeri tutub və dünənlərin biz artıq o mükafatı almışıq. Bu bizim bu günlərdə aldığımız yeganə mükafat deyil, ilin sonudur deyənə dünyanın turizm sənayesi ilə yekun vurur turizm ilinə. Bundan əlavə bu yaxınlarda biz tutaq ki, Polşada mükafat almışıq, Zagreb'də, Xorvatiyada almışıq, mükafatlanma gözlənilir. Viyana'da bu günlərdə olacaq, Moskva şəhərində olacaq və digər yerlərdə. Bu da əlbəttə ki, Azərbaycanın turizm konsepsiyası, inkişaf konsepsiyası, strategiyası, Azərbaycanın turizm brendi, düzgün qurulmuş marketing və təbliğat işlərinin bir yekunudur ki, bir il ərzində dünyanın tanınmış ekspertləri, bu sahədə ixtisaslaşmış şirkətlər və s. Azərbaycanın uğurlarını belə dəyərləndirir. Əlbəttə ki, bu tək ilin yekunları bu uğurlarla da bitmir. Əsas odur ki, Azərbaycana gələn turistlərin, xarici vətəndaşların sayı davamlı olaraq artır və son məlumatlara görə yanvar-oktyabr ayları ərzində Azərbaycana gələn xarici vətəndaşların sayı 2.679.000 nəfərdən çox olub ki, bu da ötən illər müqayisədə 10.9% çoxdur. Və biz düşünürük ki, bu tendensiya, müsbət tendensiya davam edəcək və ən böyük mükafatımız dekabr ayında olasıdır ki, biz artıq Azərbaycana gələn 3 milyonuncu qonağı sərhəddə qarşılaya biləcəyik. Xatırladaq ki, müxtəlif ölkə və regionların brend, marketing, kommunikasiya üzrə turizm məhsulları arasında keçirilən müsabiqədə dünyanın ən yaxşı istifadəsi nominasiyası məkanının brend strategiyasının araşdırılması, kreativ yanaşma, hədəf auditoriya ilə iş və s. kimi xüsusiyyətlər nəzərə alınaraq verilir. Azərbaycan turizminin qlobal bazarda tanıdılması üçün hazırlanan yeni turizm brendinin əsas simvolları bir-biri ilə əlaqəli şəkildə təqdim olunan yeni logo və şüar dünyanın brendinq üzrə tanınmış şirkəti Lander tərəfindən hazırlanıb. Yeni brendin beynəlxalq ictimaiyyətə təqdimatı 2018-ci ilin noyabrında Londonda keçirilən Dünya Siyahət Bazarı sərgisində baş tutub.